Gözlüyordum ki bu seçkilər xalq tərəfindən də boykot olunacaq, amma etiraf edirəm ki bizim gözlədiyimizin də üstündə oldu. Tam bir ümummilli boykot yaşanır hal-hazırda Azərbaycanda. Mən bu gün ATƏT-in Azərbaycandakı seçki müşahidə missiyası ilə görüşdüm. Biraz əvvəl onlarla görüşdüm. Azərbaycandakı vəziyyəti danışdım və onlara da dedim ki, siz baxın görün Bakı şəhərində, hələ Bakı şəhərində, nəinki rayonlarda hansısa bir seçki əlaməti hiss edirsinizmi? Necə bir əcnəbi gəlib Bakıya düşüb hiss eləyər ki, burada seçki prosesi var? Heç bir seçki prosesi yoxdur. Heç bir rəqabət elementi yoxdur. Azərbaycan xalqı mütləq əksəriyyətlə bu prosesi boykot edir. Heç kim bu seçkini ciddiyə almır. O seçki debatlarına baxan da yoxdur. Kimsə baxırsa, o da oradan deməli özü üçün o prikollar axtarıb tapmaqdan ötürü, oradakı müəyyən danışıqlara ironiya etməkdən ötürü baxır və başqa demək olar ki, o debatlar da heç kimin diqqətini cəlb etmir. Tam bir ümumxalq boykotu yaşanmaqdadır. Niyə görə bu belə olur? Bir neçə səbəbi var. Birinci səbəbi bundan ibarətdir ki, bu gün bizim gördüyümüz bu ümumxalq boykotu nəticədir. Səbəb deyil. Səbəb illərlə Azərbaycan hakimiyyətinin, şəxsən İlham Əliyevin Azərbaycanı Türkmənistan standartlarına yaxınlaşdırmaq siyasətidir. Azad mətbuat tam olaraq məhv edilib. İndi demək olar ki, gündüz əllərində çıraqla axtarırlar ki, hələ haradasa hansısa bir azad jurnalist qalıbsa, Kanal 13-dəmi, Abbas Mediadamı, Turan İnformasiya Agentliyindəmi, haradasa bir müstəqil jurnalist qalıbsa, onu da tapıb həbs eləsinlər. Demək olar ki, müxalifət partiyalarına qarşı olmazın təzyiqləri edilib, dünənə qədər müxalifət kimi fəaliyyət göstərən onlarla partiyanı müxtəlif üsullarla, daha mən o üsullar haqqında danışmayım, hökumət yönümlü ediblər. Hansı ki müxalifət idilər. Onları hamının gözünün qarşısında dəstə-dəstə onlarla partiyanı siyasi mövqeyindən imtinaya məcbur elədilər. Ortalıqda öz mövqeyini qoruyub saxlamış iki partiyadan söhbət gedirsə, bizim də fəaliyyətimizi minimuma endiriblər. Heç bir imkan yoxdur müəyyən fəaliyyət göstərməyə. Bu gün tarixi bir gündür. 19 yanvar. Düz 5 il bundan qabaq Azərbaycanda sonuncu dəfə razılaşdırılmış miting keçirilir. Bilirsiniz bu nə deməkdir? 5 ildir Azərbaycanda rəsmən miting etmək qadağan edilib İlham Əliyev tərəfindən. Heç bir miting olmayan 5 il ərzində, bir piket də olmayan ölkədə hansı rəqabətdən söhbət gedə bilər? Azad mətbuatın olmadığı, vətəndaş cəmiyyətinin olmadığı, hətta hüquq müdafiəçiliyin qadağan edildiyi ölkədə, hətta məhkəmənin qərarının konvoy tərəfindən ləğv edildiyi ölkədə necə bir seçki rəqabətindən söhbət gedə bilər? Baxın, ona görə də bu bir nəticədir. Azərbaycanda bütün siyasi institutların məhv edilməsinin, rəqabət mühitinin məhv edilməsinin nəticəsidir. Artıq Azərbaycan xalqı bunu bir fakt kimi qəbul edir ki, Azərbaycan hakimiyyəti hər hansı rəqabətə imkan vermir. Və bu ümumxalq boykotunda etiraf eləmək lazımdır ki, Azərbaycan hökumətinin özünün də payı var. Nədir bu? Artıq imitasiya eləməyə də ehtiyac duymurlar. Yəni, məsələn, ola bilirdi ki, bəzi hallarda, bəzi zamanlarda istəyirdilər ki, seçkinin bir imitasiyası olsun, rəqabətin bir imitasiyası olsun. İndi artıq heç imitasiyaya ehtiyac duymurlar. Tam olaraq, necə ki İlham Əliyev seçki kampaniyasının əvvəlində dedi ki, biz Avrointeqrasiyadan imtina edirik və biz siyasi, iqtisadi, geopolitik olaraq Mərkəzi Asiya ilə eyni məkandayıq. Bax, biz o Mərkəzi Asiya məkanında olmanın dadını çıxardırıq. İndi deməli, özləri seçiblər, demək Azərbaycanda özlərinə uyğun olan namizədlər müəyyənləşdiriblər. Və Azərbaycanda yeganə bu seçki kampaniyasında rəqabət varsa, o rəqabət İlham Əliyevin dırnaqarası rəqiblərinin rəqabətidir ki, kim İlham Əliyevə daha yaxın olacaq? Baxın, rəqabəti hara gətirib endiriblər. Ona görə də əlbəttə ki, tam bir ümumxalq boykotundan söhbət gedir. Yeri gəlmişkən, seçkidən əvvəl kütləvi olmasa da cüzi belə səslər eşidilirdi ki, guya bu kampaniya qoşulub hansısa siyasi fəallıq, iştirakçılıq yaratmaq olar. O dostlarımız, o həmkarlarımız da cavablarını aldılar ki,
Azərbaycanda bu şərtlər altında heç bir ictimai fəallıq yaratmaq imkanları yoxdur, o cümlədən seçki kampaniyası dövründə də. Yəni ona görə seçki hamılıqla boykot edilir, seçkinin nəticələri öncədən bilinir, seçki komissiyalarını Azərbaycan xalqı əla tanıyır, peşəkar, deməli, saxtakarlar təmsil olunur bu seçki komissiyalarında, onların bu seçkiləri indiyə qədər dönə-dönə saxtalaşdırmasını ATƏT, Avropa Məhkəməsi özünün sənədlərində təsdiq eləyib və ona görə də Azərbaycan xalqının heç bir illüziyası və gözləntisi yoxdur. Bu seçkiyə ancaq Azərbaycan xalqı ironiyayla yanaşır və belə bir ironik şəraitdə keçən seçki ilə İlham Əliyevin öz mandatını güya uzatmasının da heç bir legitimliyi yoxdur. Yəni Azərbaycan xalqı tam olaraq bu prosesdən kənardadır. Özləri çalıb, özləri oynayırlar.